Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə əsası qoyulan 2003-cü ildə istifadəyə verilən Şağan Rehabilitasiya Pansiyonatının istifadəyə verilməsindən 20 il ötür. Pansiyonatda 20 illik yubiley münasibəti ilə tədbir keçirildi. Tədbirdə hökumət və qeyri-hökumət qurumlarının nümayəndələri, millət vəkilləri, şəhid ailə üzvləri, müharibə veteranları və əlilliyi olan şəxslər iştirak etdilər. Yubiley mərasiminin açılışında Azərbaycanın dövlət himni səsləndirildi. Ulu Öndər Heydər Əliyevin və ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Daha sonra çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov əlilliyi olan şəxslərin tibbi sosial reabilitasiyasının müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, ümumilli lider Heydər Əliyevin sosial inkişaf strategiyasının əsas istiqamətlərindən olduğunu bildirdi. Ötən il ərzində 7000-dən artıq vətəndaşımız burada xidmət alıb. Bu il ərzində artıq bu say 3400-ə çatır. Düşünürük ki, Cənab Prezidentin də xüsusi önəm verdiyi rehabilitasiya vasitələrinin verilməyi, məsələn, biz müharibədən sonra təqribən 37.000 belə rehabilitasiya vasitələri verilib. O cümlədən bilirsiniz ki, avtomobillər də rehabilitasiya vasitəsi kimi verilir, 320-yə yaxın avtomobil verilib, mənzil proqramı davam edir və sevindirici hal ondan ibarətdir ki, biz bu yanaşmalarda həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ, ümumən əlili olan şəxslərimizə hamımıza çalışırıq ki, yaxından dəstək olaq. Cənab Prezident də baxmayaraq pandemiyadır, hərbi əməliyyatlar idi. Onun dəstəyi ilə bu proqramlar vaxtında və genişlənərək icra olunur. Digər çıxış edənlər həssas əhali qruplarına, o cümlədən əlilliyi olan şəxslərə xüsusi qayğı göstərilməsi ilə bağlı ümumilli lider Heydər Əliyev tərəfindən əsası qoyulan tədbirlərin ildən ilə genişləndiyini bildirdilər. Ölkədə aparılan uğurlu sosial siyasətin əlilliyi olan şəxslərin də sosial müdafiəsi və reabilitasiyası sahəsində mühüm nailiyyətlərə imkan verdiyini vurguladılar. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə heyətinin sədri Anar Bayramov jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində 14 reabilitasiya mərkəzinin olduğunu bildirdi. Şağan Reabilitasiya Mərkəzi ölkənin ən böyük reabilitasiya mərkəzi başda olmaqla keçən il 50.000-dən yuxarı əlilliyi olan şəxslərə xidmət göstərilib. Burada həm 12.000-dən yuxarı stasionar müalicə, 16.000-dən yuxarı ambulator müalicə və 20.000-ə yaxın telereabilitasiya xidmətləri göstərilib. Bu xidmətlər həm mülki əlilliyi olan şəxslərə göstərilir, həm də ki, müharibə əlillərinə, istər 1-ci Qarabağ, istər vətən müharibəsi qazilərimizə bu xidmətlər göstərilir. Müxtəlif növ reabilitasiya xidmətləri. Tədbir çərçivəsində pansiyonatın yubileyi və 17 iyun tip işçilərinin peşə bayramı ilə əlaqədar müəssisənin əməkdaşlarına, ha belə pansiyonatda mədəni kütləvi tədbirlərin təşkilinə dəstək olan qurumlara təşəkkürnamələr təqdim olundu. Şağan Rehabilitasiya Pansiyonatının yubiley tədbirində əlilliyi olan şəxslərin əl işləri nümayiş olunur. Burada rəngarəng rəsim əsərləri, taxtadan əl işləri, zinət əşyaları görmək olar. Əlilliyi olan şəxslər məhdudiyyətin istedada əngəl ola bilməyəcəyini hər zaman sübut edirlər. Göz oxşayan rəngarəng ziniyyət əşyaları, süvenirlər onların sanki daxili dünyasını əks etdirir. Yubiley mərasimi musiqili proqramla davam etdi.